Azərbaycan onun suverenliyinə xələl gətirmək cəhdlərinin qarşısını qətiyyətlə alacaq. Bunu Xarici İşlər Nazirinin mətbuat katibi Ayxan Hacızadə sosial şəbəkə hesabında Almanya Xarici İşlər Nazirinin mətbuat xidmətinə cavabında qeyd edib. O, Almanya Xarici İşlər Nazirinin Qarabağ bölgəsini dağlıq adlandırmasına da qarşı çıxıb. Ermənistan 30 il işğalçılıq siyasəti yürüdüb, bölgəni boz zonaya çevirib. Azərbaycan öz erməni sakinlərini qorumaq və reinteqrasiya etməkdə qətiyyətlidir və qadirdir. Artıq BMT-nin müvafiq qurumları humanitar fəaliyyət və tərksilah prosesi ilə tanış olmaq üçün Qarabağ bölgəsinə səfərə dəvət edilib, deyə Nazirliyin rəsmisi yazıb.